Almanya'dan olan alimler grubu dünyada ilk defa olarak böyrek hüceyrelerinin bərpasının mümkün olduğunu gösterebilir. Yenavaz.com haber verir ki, tədqiqatın nəticələri Nature Communications jurnalında yayımlanıb. Müəlliflər öz işlərində qaraciyərdə, ağciyərlərdə və ürəkdə, həmçinin kəskin və xroniki böyrək xəstəliklərində çapıqlara səbəb olan IL-11 adlı zülala diqqət çəkiblər. Tədqiqatçılar müəyyən ediblər ki, bu zülal böyrəklər zədələndikdə molekulyar proseslər zəncirini işə salır. Bu da iltihaba, fibroza və orqan funksiyalarını itirməsinə səbəb olur. Lakin bu proses IL-11-ə bağlanan bir antikoru tətbiqi ilə bloklandıqda böyrək borcuqlarının hüceyrələrinin yayılması, həmçinin iltihabın bərpası və aradan qaldırılmasına gətirib çıxarır. Alimlər hesab edirlər ki, onların kəşfi xroniki böyrək xəstəliklərinin müalicəsinin mövcud üsullarına yenidən baxmaq zəruridir.